Həyatımızın, yaşamımızın ən vacib amillərindən biri də məhz içməli sudur. Son illərsə bu vacib nemət sarıdan bir çox yaşayış məntəqəmizdə insanlar müəyyən əziyyət çəkirlər. Çünki qlobal istiləşmə zəminində baş verən quraqlıq bəzi bölgələrdə əhalinin su ilə təminatında müəyyən problemlər yaradıb. Yağıntıların az olması səbəbindən qrund sularının səviyyəsinin aşağı düşməsi, yeni subartezian quyularının qazılması və digər mütərəqqi metodların tətbiqini şərtləndirib. Naxçıvan Muxtar Respublikası Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin kollektivi 2023-cü ildə bu cür yaşayış məntəqələrində su təminatının yaxşılaşdırılması istiqamətində səylə çalışıblar. Belə ki, ötən il Muxtar Respublikada içməli və suvarma su təminatının yaxşılaşdırılması məqsədi ilə yeni subartezian quyuları qazılıb. Mövcud hidrotexniki qurğularda təmir işləri aparılıb. Belə ki, Babəh rayonunun Cəhri qəsəbəsi, Gülşənabad və Sirab kəndlərində, Culfa rayonunun Bənəniyər kəndində yeni subartezian quyuları qazılıb. Babəh rayonunun Nehrəm qəsəbəsində, Ordubad rayonunun Dəstə kəndində su şəbəkələrinin yenidən qurulması işləri aparılıb. Onu da qeyd edək ki, Babəh rayonunun Güznüt və Çeşməbasar kəndlərində su aparıcı boru xəttinin tikintisi başa çatıb. Hazırda məhəllələrə xəttin çəkilməsi işləri aparılır. 2024-cü ildə bu sahədə daha geniş layihələrin icrası nəzərdə tutulur. Belə ki, Culfa rayonunun Dizə kəndində subartezian quyusu qazılaraq mövcud su anbarına suyun verilməsi təmin ediləcəkdir. Babəh rayonunda bir sıra yaşayış məntəqələrinin içməli su təchizatının yaxşılaşdırılması üçün işlər davam etdiriləcək. Kaptaj qurğusunun, su anbarının, su quyusunun tikintisi, nasos stansiyalarının quraşdırılması sakinlərin içməli su probleminin həllində böyük əhəmiyyət kəsb edəcək. Ordubad rayonunun Dəstə, Sabir kənd, Başdizə, Düylün, Şahbuz rayonunun Sələsüz və Mərəlik kəndlərinin içməli su təchizatının yaxşılaşdırılması üçün də nəzərdə tutulan işlər bu il reallaşacaq. Hafizə Əliyeva, NTV Xəbər.